Salam və saygılar Haray proqramının əziz və hörmətli izləyicilərinə. Bugünkü verilişimizdə Urmu gölünün İran rejiminin əli ilə bəlli amacla qurudulmasını bir bəlgəsəllə siz dəyərli tamaşaçılarımızın qulluğuna çatdıracaq. Bugünkü İran deyilən ərazinin farsçı və geri qalmış hakimiyyəti, Güney Azərbaycanın hər türlü iqtisadi-ictimai müstəqilliyinə qarşı maneələr yaradıbdır. Bir halda ki, hər xalqın ictimai-siyasi güclənməsi onun iqtisadiyyatından asılıdır. Urmu gölü öncəliklə Azərbaycanın milli və insani bir varlığıdır. Ətrafındakı əkin yerləri, Urmu gölünün Azərbaycan ekosistemində olan təsiri, Azərbaycan təbiətinin ən zəngin ekonomik qaynağı və hər nədən daha önəmli milli onurumuzun simboludur. Ancaq təəssüflə, Urmu gölü ölümünün geri sayımı başlayıbdır. İran hakimiyyəti elm huşdarları nəzərə almayıb və Urmu gölünün ortasında olan Zəmbil dağını patladı və dənizin dibinə yatırdı. Və bilərək yanlış elmi yöndəmlərlə köprü saldı. Suyun ana noxtasında su dönərcəsini bağladı. Saysız və kontrolsuz olaraq sədlər tikildi və Urmu gölünün ana qaynaq sularının yolunu kəsti və beləliklə Urmu gölünün ölmə zamanı yaxınlaşdı. Başqa tərəfdən də, hər zamanki kimi İranın rəsmi məqamlarının verdikləri boş və yalan vədələri xalqın həssasiyyətini yatırmaq üçün Urmu gölünün bu ağır faciəsini hazırladı. Urmu gölünün quruması artıq bir insanlıq faciəsi kimi dünyanın diqqətindədir. İran rejimi dünyanı həstəyi məsələsi ilə məşğul edib. Bir halda ki, Urmu gölünün faciəsinin nəticələri məntəqənin ömürlük məhv olmasına səbəb olacaq. Təəssüflə, Güney Azərbaycanda da Urmu gölü faciəsinə diqqətlər azalıb və səssizcə ölümə buraxılıbdır. Urmu gölünün məsələsi çox önəmlidir və milyonlarca insan yaşamını təhlükəyə atır. Açıq demək gərəkirsə, İranda Urmu gölünün faciəsi İran rejimi tərəfindən və bir sıra rejimə satılmış nümayəndələrin tərəfindən üst bastır edilir. Birləşmiş Millətlər Təşkilatının rəsmi elamlarına görə, bu təşkilat 135 milyon dolar Urmu gölünün bu faciədən qurtarmaq üçün İran rejiminə yardım edibdir. Ancaq bu pullar Urmu gölünə yox, bəlkə İran rejiminin çirkin və qeyri-insan işlərində xərc edilibdir. Urmu gölünün məsələsini İran rejimi boykot etsə də, bu məsələ Güney Azərbaycanın milli fəalları tərəfindən dünyada səsləndi. Və artıq bu məsələnin üstünü İran rejimi örtə bilmədi və dünyanın da diqqətini çəkdi. Həsən Ruhani intixabat təbliğatında Urmu gölünün faciədən qurtarılmasına oləviyyət verəcəyinə söz verdi. Amma bu söz sadəcə kağızlar üstündə formalitə oturumlar həddində qaldı. İran rejiminin böyük bir təlaşı da Urmu gölü faciəsinin səslənməsini gündəmdən salmaq idi. Urmu gölü İran rejimi tərəfindən qurudulurkən, Güney Azərbaycanın milli fəallarının etirazına səbəb oldu və bu mədəni etirazlara görə Güney Azərbaycanın milli fəalları İranın diktator və farsçı rejimi tərəfindən ağır həbslərə və cəzalara məruz qaldılar. Azərbaycan var olsun, istəməyən kör olsun. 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 Amarlara görə, Urmu gölü etirazlarında 800-ə yaxın azərbaycanlı mötəris tutuqlanıb.
200-dən çox Güney Azərbaycan milli faalları ağır şəkildə cəzalandırılıbdır. Ancaq baskılar yenə də devam edir. Bu arada İran devleti eyni zamanda böyük projelerle çevirleri ve Fars yerleri abad edir. Örnek olarak Tehran'da həmin illərdə Çitkər adlı bir məntəqədə Məsnoi göl düzəldilib və böyük büdcələr xərc edilibdir. Kirmanda, Yəzdə və İsfahanda böyük kanalların vurulması və Məsnoi göl qurma projeləri yerinə oturub. Hətta bunların bir çoxundan istifadə etmə imkanı da başlanıbdır. Güney Azərbaycan, İranın mərkəzi hakimiyyəti tərəfindən sənətə alt yapı olaraq illərdir çöküldür. Bunlar mühacirət və işsizlik amarlarına baxdığımızda aydın şəkildə ortaya çıxır. Sənətə alt yapıları çürüdülən Azərbaycanın iqtisadı indi sadədə əkinçiliklə bağlıdır. O da Urmu gölünün qurudulması ilə bütün tolidi imkanları mərkəzi Fars hakimiyyəti tərəfindən aradan yedir. Və Azərbaycanın tərkçi olan iqtisadı da bu əkinçilik müşrilləri ilə bitəcək. İranın Farsçı rejiminin baş planlarında gedən projələr Fars məntəqələrində çevirləri abadlatmaqdır. Milli fəalların çalışma və verdikləri həzinələr nəticəsində Birləşmiş Millətlər Təşkilatının çevrə uzmanları Urmu gölünün ölümünə dair rəsmi huşlar verdilər. Amma yenə də İran rejimi bu məsələyə ciddi şəkildə yanaşmadı. Urmu gölünün vəziyyəti elə bir ağır vəziyyətdədir ki, danışmaqla yox, bəlkə projələr başladaraq həll ola bilər. Keçən aylarda Japon baş nazirinin müavini elan eləmişdir ki, biz Urmu gölünü bu ağır faciədən qurtarmağa hazırıq. Yetər ki, İran devləti bu işə hazır olsun. Amma İran rəsmi məqamları bu işi fəqət sözdə saxlayıb, bəlli və çirkin amazla Urmu gölünün ölümünə səbəb olurlar. Qərbi Azərbaycanın Çevrə Qurum Başqanının rəsmi elamına görə, Urmu gölünün güney qismi tamamən quruyub və doğu bölümü də sürətlə qurumaqdadır. 1996 ildən bu yana gölün 30 milyard metr mükəb suyu quruyubdur. Rəsmi məqamların başqa elamına görə, gölün quruma nəticəsində yerdə qalan duzdan gündə 10 min tonu dövlət tərəfindən Tehrana götürülür. Duz rəsmi dünya uzmanlar tərəfindən bilindiyi kimi uraniyum qaynağıdır. 1982-ci ildə İranın Həstəyə Təşkilatı Otriş alimlərinin yardımı ilə yazdığı bir elmi məqalədə elam edibdir ki, Urmu gölünün qurumuş suyundan 400 ton uraniyum yerdə qalır. Bu uraniyum məxzəni olan duzlu suyun hər litrində 19 mikroqram uraniyum var və elə onun üçündə bu duzlar bəlli amacla və şübhəli bir vəziyyətdə Tehrana daşınır. İran rejimi həstəyə təsisatın gücləndirməyə bu uraniyumlara ehtiyacı var. Qarşınasların elmi araşdırmalarına görə 400 ton duzdan çıxan uraniyum Hiroşimaya atılan bombdan 400 dənə düzələ bilər. Belə ki görünür, İran hakimiyyəti Urmu gölünü qurutmağa and içibdir və təzə ildə də münasib tər və büdcəsi yoxdur ki, gölün ölümünə mane olsun. Təəssüflə, Urmu gölü aydınlaşdıra şəkildə İran rejimi tərəfindən öldürülür və Azərbaycanlıların həyatını nəsillər boyu bir faciəyə gözləyir və İran rejimi də bu faciədən gülə-gülə istiqbal edir. Ümid edirik, Günas TV əməkdaşlarının Urmu gölü haqqında hazırladığı bu bəlgəsəl bir çox məsələlərin üstün atmasında bir daha İran rejiminin Güney Azərbaycana qarşı olan çirkin və qeyri-insani hərəkətlərin göstərə bilmişdir. Gələn bərnamələrimizə qədər bizimlə qalın.